Məlum olduğu kimi Təhsil Nazirliyi yay aylarında müəllimlərin test və müsahibə mərhələlərindən ibarət müəllimlərin işə qəbul müsabiqəsini keçirir. Bu müsabiqə müxtəlif turlardan ibarətdir və bu müsabiqə nəticəsində müəllimlər daimi əsaslarla məktəblərə müəllim vəzifəsinə işə qəbul olunurlar. Lakin tədris ili başlayandan sonra yeni yaranan vakant yerlərə müsabiqə nəticəsində işə qəbul olunmayan, lakin müvafiq keçid balları toplayan namizədlərin il ərzində, tədris ili ərzində vakant yerlərə yerləşdirilməsi mərkəzləşmiş qaydada aparılır. Lakin həmən yerləşdirmə aparılarkən onlarla təbii ki, müsahibələr təşkil olunmur. Tədris ilinə yaxın mart-aprel aylarında, tədris ilinin sonuna yaxın müddətdə biz ənənəvi şəkildə müsahibələr təşkil edir və müsahibələrdən uğurla keçən müəllimləri daimi əsaslarla işə qəbul edirik. Lakin bu il cari tədris ilində mövcud vəziyyətlə əlaqədar bu müsahibələrin təşkili mümkün olmamışdır və buna alternativ olaraq biz namizədlərin onlayn şəkildə namizədlərlə müsahibələrin təşkili barədə qərar qəbul etmişik. Artıq həmin onlayn müsahibələrdə iştirak etmək üçün namizədlərin şəxsi səhifələrinə bütün ətraflı təlimatlar yüklənib. Dünən gecə saatlarından namizədlər artıq öz onlayn müsahibələrdə iştirakları barədə təsdiq mesajını da göndərə bilirlər və bu proses may ayının birinə kimi davam edəcək. Növbəti həftədən artıq isə biz onlayn müsahibələrimizə start verəcəyik. Hazırda ölkədə müddətli müqavilə əsasında çalışan 1400 nəfər müəllim bu müsahibələrdə iştirak etmək hüququ qazanıb, amma onlardan da təbii ki, öz müraciətini, onlayn müsahibədə iştirakını təsdiq edən namizədlər müsahibələrə dəvət olunacaqlar. Bu ilk dəfə olduğu üçün biz Bakı şəhərindən başlamışıq. Bakı şəhərində 300-ə yaxın belə müəllim var, ölkə üzrə 1400-ə yaxın belə müddətli əsaslarla çalışan müəllim var. Hamısını mərhəlli şəkildə başa çatdıracağıq.